Allah, salamun aleyküm ve rahmetullah. Hal hazırda Müqəddəs Qum şəhərindəyik. Bura gördüyünüz yer Ucayı Bəni Haşim deyərlər bura. Burada xanım Fatimə Zəhranın həyatı qısa məlumat verilir. Bir səhnəci kimi nümayiş etdirilir. Burada Qədirxum hadisəsini şərh edir ki, Peyğəmbərin axır ömrü idi və tapşırdı ki, hər kəs yığışmalıdır. Mən önəmli bir məsələni çatdırmalıyam ona. Arxada da səhnəsi var. Hal-hazırda da Qədirxum ayəsi tilavət olunur. Qədirxum ayəsi haqqında Quran-ı Kərimdə gəlib və təkcə hədislərdə qeyd olunmayıb Həzrəti Əli əleyhissalamın xəlifəliyi. Şəxs ki görürsünüz, onlar Peyğəmbər tərəfindən təyin olunurlar ki, cəmaata çatdırsınlar ki, cəmaat yığışsın, Peyğəmbər önəmli bir məsələni onlara nəzərinə çatdıracaq. Yəni Həzrəti Əli əleyhissalamın canişin olması. Arxada gördüyünüz şəxs Peyğəmbərdir ki, Həzrəti Əli əleyhissalam öz canişini seçir və cəmaata elan edir ki, mənim iki əmanətim var, Quran və Əhl-i Beyt. Onlardan ayrı düşməyin, hər kəs ayrı düşsə zəlil olacaq. Peyğəmbər Həzrəti Əli əleyhissalam öz canına çağırır və bəziləri öz aralarında fitnə fəsəd yaratmağa çalışırlar. Ki burada Peyğəmbər Həzrəti Əlini əlini qaldırır və deyir, məndən sonra Əliyə itaat edin. Peyğəmbər buyurur ki, Allah mənim mövlamdır, mən də möminlərin mövlasıyam. Mən kimin mövlasıyamsa Həzrəti Əli əleyhissalam da onun mövlasıdır. Və burada Həzrəti Əli əleyhissalamı tərifləyir və deyir ki, Həzrəti Əli əleyhissalama itaat eləməlisiniz. Harada Həzrəti Əli əleyhissalam bir söz dedi, ona itaət edin. Həzrəti Əli əleyhissalamı yalnız mömin sevər və yalnız münafıq düşmən olar. Burada bir neçə şəxslər gəlir Həzrəti Əli əleyhissalama deyir ki, biz səni təbrik edirik, amma sonradan Həzrəti Əli əleyhissalama qılınc qaldırıb xəlifəliyini onun əlindən alırlar, zorla, güclə. Onların çirkin əllərinə baxın, necə Həzrəti Əli əleyhissalamla görüşürlər, amma həmin əllər Həzrəti Zəhra əleyhissalama qarşı qaldırılır. Onlar ki, bir-bir Həzrəti Əli əleyhissalamla getdilər görüşməyə, onu təbrik etməyə və onlar ən böyük xəyanətkar şəxslər idilər. Hal-hazırda növbəti mərhələyə gedirik. Peyğəmbər sallallahu əleyhi Qədirxum hadisəsindən sonra terror eləmək istədilər, müvəffəq olmadılar və sonra Peyğəmbərin yeməyinə, davasına zəhər tökdülər ki, Peyğəmbəri şəhid etsinlər. Peyğəmbər şəhadətə çatanda dedi ki, bir dənə kağız gətirin, qələm gətirin ki, mən vəsiyyət edeyim, yazım sizin üçün bir şeylər ki, öz yolunuzu azmayasınız. İkinci xəlifə dedi ki, Quran var, o bizə bəs eləyər. Amma Peyğəmbər orada deyəcəkdi ki, Həzrəti Əli əleyhissalamın ətəyinə yapışın, Quran və Əhl-i Beyti möhkəm tutun. Amma Ömər bilirdi ki, Həzrəti Əli əleyhissalam Peyğəmbər nə deyəcək, Həzrəti Əli əleyhissalam haqqında şənlər, fəzilətlər deyəcək, ona görə razı olmadı. Mərhələ qutardı inşallah, növbəti mərhələyə keçirik. Bu mərhələ Peyğəmbər sallallahu əleyhin şəhadətindən bir neçə gün sonra baş verir ki, Peyğəmbərin bir neçə sahabəsi, xəlifələr, nahaq xəlifələr yığışırlar və deyirlər ki, Həzrəti Əli əleyhissalam yaxşı kişidir, o layiqdir və s. Peyğəmbərin sözünü qoyaq qırağa, biz özümüz bir xəlifə İslam üçün seçək. Burada bunlar özləri yığışırlar, özləri üçün saxta bir dənə xəlifə düzəldirlər İslam üçün. Məgər inkeyn vəsət xaliz ənəkani peydaş əvənd? Görürsünüz necə Həzrəti Əli əleyhissalamın xanım Zəhranın haqqına giriblər. Peyğəmbərin vaxtında Peyğəmbərin yanında olanlar Peyğəmbərdən sonra onun üçün necə proqram tökürlər, onun sözünü yerə salırlar. Burada naxələflər Həzrəti Əli əleyhissalamın xəlifəliyini danırlar, inkar edirlər və Qədirxum hadisəsinin də belə bir şey olmuyor, bizim yadımıza gəlmir, olubsa da o boş şeymiş. Burada da deyirlər ki, bəs siz özünüz birinci beyyət eləmədiniz, əl verdiniz Həzrəti Əli əleyhissalama. Həzrəti Əli əleyhissalama əl verdiniz, amma indi deyirsiniz ki, yox, Həzrəti Əli əleyhissalam İslamın xəlifəsidir. Biz saxtakar, maska taxan insanlarıq İslamın xəlifəsi. Burada deyirik ki, Həzrəti Peyğəmbər o vaxtı ki, dedi, bir qələm kağız gətirin, siz niyə dediniz Quran bizə bəhs eləyər? Həzrəti Peyğəmbər orada yaxşı sözlər deyəcəkdi.
bizə tapşırıqlar verəcəkdi. Niyə onu dondunuz, qoymadınız ki bir söz desin Peyğəmbər? Gördüyünüz kimi fırıldaqçılıqla özləri üçün xəlifə seçirlər. Peyğəmbərin sözü, Allahın sözü, Quran-ı Kərimin ayəsi yerdə qalır. Yəni Həzrət Əli əleyhissalamın canişin olması, müminlərə, müsəlmanlara imam olması yerdə qalır. Burada Peyğəmbər sallallahu əleyhi Mədinəyə gələndə Məscid-i Nəbini tikir. Sonra səhabələr hamısı, yəni bir çoxları məsciddə bir qapı açırlar ki, evləri məscidə yaxın olsun, yəni evindən məscidə daxil ola bilsinlər. Sonra Qur'an-ı Kerimdə ayə nazil oldu ki, bütün qapılar bağlanmalıdır bir qapıdan başqa. Həmin qapı da Həzrət Zəhra sallallahu əleyha və Həzrət Əli əleyhissalamın qapısından başqa idi. İndi baxın görün ki, Həzrət Zəhra və Həzrət Əli əleyhissalamın məqamı nə qədər böyükdür. Burada xanım Fatimə Zəhra sallallahu əleyhanın qapısının yandırılmasını göstərirlər ki, bu naxələflər necə xəlifəliyi qəsb elədilər və sonra xanım Fatimə Zəhranı qapısını yandırdılar. İndi gəliblər xanım Fatimə Zəhra sallallahu əleyhanın qapısına, ondan güclə beyyət alsınlar. Bu qapıya od vururlar. Peyğəmbərin qızının qapısına od vururlar və xəyanət edirlər, zülm edirlər. Özlərini İslamın xəlifəsi adlandıranlar. Zorla, güclə beyyət almaq istəyirlər ki, bizə beyyət edin, biz İslamın xəlifəsi. Gördüyünüz bu nanəzim şəxslər Peyğəmbərin şəhadətindən sonra bayaq görüntülər də gördü. Əmir! Məşəl! Həzrəti Zəhranın qapısına od vururlar. Birun bir amı şöləşdə qalqın! Və cərəqqəyə tamamı xunhayı Allah xanım Fatimə Zəhranın qatillərində lənət eləsin. Qor gerefti! O evi yandırırlar ki, İmam Həsən, İmam Hüseyn o evdədir. Həzrəti Zəhra, Həzrəti Əli əleyhissalam. Peyğəmbərin qızı o evdədir. Bu evə Peyğəmbər daxil olardı. Hətta əgər Fatimə başar. Ömərə deyirlər ki, xanım Fatimə Zəhra o evdədir. Əgər Fatimə də o evdə olsa, o evi yandıraram. Xanım Fatimə Zəhra Peyğəmbəri canişini Həzrət Əli əleyhissalamı müdafiə edir. Nəinki öz həyat yoldaşını. Və Həzrət Əli əleyhissalam imamət idi, yəni imam idi. Birinci imamımız idi. İmamı yolunda şəhid olur. Təkcə öz həyat yoldaşı üçün deyil. Və Həzrət Əli əleyhissalam orada olan neçə nəfərlə savaşır, qılın qaldırır, bəzi ədilər heç eləmir. Bu yalandır və bu da İslamın məsləhəti üçün Həzrət Əli əleyhissalam çox addım ata bilmir. Yoxsa Həzrət Əli əleyhissalamın cəngavərliyini, döyüşçü olmasını bütün kitablarda yazılıb. Görürsünüz, güclə, zorla beyyət alırlar, zülm edirlər. Həzrət Əli əleyhissalamın Peyğəmbərin qızı xanım Fatimə Zəhranın evinə bu cür daxil olurlar. Bu səhnədə isə xanım Fatimə Zəhra sallallahu əleyhanın şəhadəti nəql olunur. Xanım Fatimə Zəhra 18 yaşında şəhadətə çatır. Bu barədə də səhifədə postlar mövcuddur. Və Həzrəti Zəhranın balaca uşaqları anasız qalırlar. Bu da xanım Fatimə Zəhranın bəstləri. Bildiyiniz kimi xanım Fatimə Zəhranın qəbri bilinmir. Bilinir ki, Mədinədə dəfn olunub və da ən çox rəvayət olunan, qeyd olunan Bəqi qəbristanlığıdır ki, Həzrət Əli əleyhissalam 40 qəbir qazdı ki, heç kim bilməsin hansı qəbirdədir. Allah İmam Zaman ağa Cəlallahu Teala Fərəzov Şərif zuhur eləyəcək və öz anasının qisasını bu məlum şəxslərdən alacaq Allahın izni və Kəbə evinin kənarında bildiyiniz kimi ağa zuhur eləyəcək və bu da son mərhələ idi. Allah salamun əleykum bir daha. Xanım Fatimə Zəhranın bu həyatı haqqında çəkilişi etdi.
xanım Fatimə Zəhranın dünyaya gəlib şahadətə çatmasına qədər. İnşallah öz təəssüratlarınızı rəydə yazın və maksimum dərəcədə paylaşın ki, haqq hər bir şəxsin qulağına çatsın. Ya Əli, Allah amanında, ya Fatimə Zəhra.